Arxiyepiskopların əsas vəzifəsi sülhə çağırış olsa da görünür bunun Erməni ruhanillərə aidiyatı yoxdur. Xüsusilə Erməni Apostol Kilsəsinin Tavuşye parxiyasının arxiyepiskopu Baqrad Qastanyanın açıqlaması bunu sübut edir. Bu barədə qalibir az məlumat yayıb. Bəli, mən özümü revanşist hesab edirəm və həyatımın son saniyəsinə qədər belə yaşayacağam. Revanş nifrət demək deyil, əksinə sevgini ifadədir. Bu işinə fədakarlığı, sadiqliyi, sonsuz imana nəzərdə tutur deyə Qastanyan deyib.